Salam, hər vaxtınız xeyir olsun. Əziz və dəyərli izləyicilər, Anqar şirkətinə salamlayıram. Anqar şirkətinin yeni mağazinidir. Dərnəgüldə açılıb, buyurub izləyə bilərsiniz. Gördüyünüz bütün məhsullar hamısı Anqar şirkətinə aiddir. Görürsüz, şubadır, daş travertindir, pəncərə kənarlarıdır və kabancıq. Kabancıq, bu dekorativ kabancıqdır, yəni standart kabancıqlardan fərqli deyil. Bunlar sədəf boya vurulub üstündə, baxın bir dənə gözəlliyə zəhmət olmasa. Yəni bunları evin içində də istifadə eləmək olur. Bu da sokoldur, fuga deyirik biz. Yəni bu absokonu əvəz edən bir dənə penoplastdır, absoko forması, teksturadır. Buyurun baxın, dabanlıqdır. Həmçinin bunlar hamısı dabanlıqlar, detallardır. Məsələn, bir dənə belə dabanlığın detalın bir dənəsi 110 manatdır. Bu da gördüyünüz kimi kabancıqdır. Yəni gördüyünüz bütün məhsullar hamısı Anqar şirkətinə aiddir. Buyurub baxa bilərsiniz. Kabancıqdır. Yəni bunlar hamısı rəngsiz veririk biz və bunları biz içəridə vurmağımıza baxmayaraq bunlar hamısı fasaddan yanadır. Bax bu da məsələn elə belə nümunə vurmuşuq. Bir dənə zəhmət olmasa baxa bilərsiniz. Bəli, buyurun izləyin. Bax bunlar hamısı fasaddan ötürdür. Burada müştərilər bəzilər yazırlar ki, bunlar çölə vurmaq olar. Bəli, bunlar sırf fasaddan yanadılar. Çünki burada elə bil bunları biz niyə istifadə edirik içəri? Nümunələr burada içəridə. Yəni çöldə nümunələrimiz var. Bunlar da içəridə. Bu travertin daşdır. Yəni gördüyünüz travertin daşdır. Bu da Anqar şirkətinə aiddir. Yəni avalları görürsüz. Bütün ölçüləri, bütün sifarişləri qəbul olunur. Baxa bilərsiniz. Buyurun izləyin. Tam əmin ola bilərsiniz ki, bir də sex malı deyil, birbaşa zavod malıdır. Rayonlara çatdırılma var. 4000-dən artıq ödəniş bizim şirkət tərəfindən ödənir. Buyurun baxın, gözəlliyə baxın, bir zəhmət olmasa. Yəni orada danışırlar toyuq yedi, quş yedi. İndi inşallah bundan bir dənəsini aparacağam mərəziyə. Ən elə bil dimdiyi bəlkə toyuqlar mərəzdə olur. İndi orada bunu sizə elə bil orada göstərəcəm. Yemi tökəcəm üstünə və deyəcəm qoy toyuqlar görüm onu deşir yoxsa yox. Buyurun izləyin baxın. Bütün məhsullarımız var. Özəl sifarişlər, nə istəyirsiniz şubalar, nəmişliyə son. Baxa bilərsiniz. Hamısı bütün gördüyünüz məhsullar Anqar şirkətindir. Bütün bölgələrə gəlirik, bütün bölgələrdə istifadə eləmək olar. Soyuq, nəmişlik, qar, şaxta heç bir qorxusu yoxdur yəni. Buyurub izləyə bilərsiniz.